Buna nə oldu ya? Maşın işə düşmür, neyniyim? Düzdür. İndiki zamanədə işə düşmək üçün ya adamın olmalıdır, ya da pulun. 10 sual verdim ala. Hə, indi başa düşdüm. Sən məndən Azərbaycan ədəbiyyatında olan ala ilə başlayan bir-iki necə şeir təqdim eləməyimi istəyirsən. Buyur. Ala, bula, boz keçi. Ay qoşa buynuz keçi. Ay qardaş, deyirəm ki, maşınım işə düşmür. Düzdür. Belə bir musiqi də mövcuddur. Qardaş, başımın tacı qardaş, qardaş. Mənə bir dənə sual ver, göstərəcəm indi sənə nətər məzələnirlər. Axı mənim üzərimdə pul yoxdur. Nə pul, ey, mən pul dedim sənə. Aa. Demədim mənə sual ver, göstərəcəm sənə. Ay çat GPT. Bəlkə kapota endirim başına sən də rahatlaşasan məndə. Endirim demişkən, Obomarket şəbəkələrində endirimlər mövcuddur. Sentyabr ayının 1-dən oktyabr ayının 30-una qədər Obomarket şəbəkəsindən 20 manatlıq alış-veriş elə, bir-birindən dəyərli 38 hədiyyədən birini qazanma şansını əldə elə. Hər 20 manatlıq alış-veriş sənə iPhone 16e, iPad, televizor və digər hədiyyələr qazandıra bilər. ƏDV QR kodunu Obomarketin öz saytında və yaxud da öz tətbiqində oxudursan və qeydiyyatdan keçirsən. Ala burada maşın ustası harda var, ey? Maşın ustasını bilmirəm, amma maraqlı dönər yeri bilirəm. Üstündə də ayran verir.